Bəşər Əsəd mühakiməsiz İdlib əyalətinə hücum edə bilməz. Ruslar və İranlılar bu potensial insani faciədə iştirak etməklə böyük səhvə yol verirlər. Yüz minlərlə insan həyatını itirə bilər. Buna yol verməyin deyə Tramp yazıb. Almaniyanın Xarici İşlər Naziri Heiko Maas da Türkiyəyə səfəri zamanı Suriyanın İdlib vilayətindəki vəziyyəti müzakirə edəcək. Səfər 5-6 sentyabr tarixlərində baş tutacaq. Biz İdlibdə humanitar böhrandan qaçmaq üçün əlimizdən gələni edəcəyik. Bu mənim bu həftə, çərşənbə günü və cümə axşamı Türkiyəyə səfərim zamanı çox vacib mövzu olacaq, deyə o bildirib. O, Türkiyə tərəfini İdlibdə yaranmış vəziyyətin aradan qaldırılmasında mühüm tərəfdaş adlandırıb. Türkiyənin mövqeyi, Rusiyanın ardınca isə Əsəd rejiminin Suriyada gələcək fəaliyyəti üçün həlledici əhəmiyyətə malikdir, deyə Maas söyləyib. Nazir həmçinin qeyd edib ki, hazırda İdlibdə vəziyyət çox ciddidir. Güc yolu ilə həlli isə bölgədə humanitar fəlakətə gətirib çıxaracaq. Bu arada Amerikanın Suriya məsələləri üzrə xüsusi nümayəndəsi James Jeffrey də Ankara'ya səfər edib. O səfər zamanı Suriyanın İdlib bölgəsinə gözlənilən hücum nəticəsində gərginliyin və dinc şəxslərin həyatına təhlükənin artacağına diqqət çəkib. İranın Xarici İşlər Naziri Məhəmməd Cavad Zərif isə Suriyaya səfər edib. Səfər Suriyanın Xarici İşlər Naziri Valid müəllimin dəvəti ilə həyata keçirilib. O, Bəşər Əsəd və həmkarı ilə Suriyadakı son vəziyyəti Tehran-Dəməşq əlaqələrini müzakirə edib. İsraili Müdafiə Naziri Avigdor Liberman isə bildirib ki, yerləşdiyi ərazilərdən asılı olmayaraq, İranın bütün hədələrinə qarşı mübarizə aparacaq. Biz özümüzü Suriya torpaqları ilə məhdudlaşdırmırıq. Bu, açıq-aşkar bilinməlidir. İranın Suriyadan kənardakı hədəflərinə hücum etməyə hazırlaşırıq, deyə Müdafiə Naziri qeyd edib. Avigdor Liberman İranın hansı ölkələrdəki hədəflərini nəzərdə tutduğunu deməyib. Son məlumata görə Rusiyanın döyüş təyyarələri artıq Suriyanın İdlib bölgəsinə bombalamağa başlayıb. Məlumatı Reuters yayıb. Xəbərdə qeyd olunub ki, Rusiya təyyarələri 22 gündən sonra İdlibi yenidən bombalayıb. Bununla da Rusiya bölgədə əməliyyat keçirməyə hazırlaşan Bəşər Əsəd hərbiçilərinə dəstək verib.